Birinci ve ikinci Qarabağ müharibəsində iştirak etmiş qazilər 1994-cü ilin aprel ayında Ağdərə Tərtər istiqamətində gedən döyüşlərdə həlak olmuş şəhidlərin məzarlarını ziyarət ediblər. Ziyarət zamanı kanalımıza müsahibə verən döyüşçülər hər kəsə maraqlı gələn döyüş yollarından və çox insanın adını belə bilmədiyi müharibə qəhrəmanlarından söz açıblar. Daha ətraflı video reportajda. Bugün biz, bizim hərbi hissənin komandiri olmuş milli qəhrəman polkovnik Eldar Ağayevin qəbrini ziyarət edirik. Bizim 1994-cü ildə düşmən işğalı genişləndirmək istəyirdi. Ərazilərimizin bir neçə rayonları da əlavə olaraq işğal etmək məqsədi var idi. Həmin vaxtlar biz yanvar ayı, 94-cü ilin yanvar ayından başlayaraq atəşkəsə qədər 1994-cü ilin may ayının 12-sinə qədər Tərtər Ağdərə bölgəsində amansız döyüşlərin şahidi olmuşuq. Onun döyüş yoldaşları gəlib və bu ay, aprel ayı bizim hərbi hissə üçün çox böyük itkilərimiz olub, qəhrəmanlıq göstərən bizim əsgərlərimiz olub. Təkcə aprel ayında, aprel ayının 10-undan başlayan döyüşlər may ayının 12-sinə kimi davam eləmiş və düşmənin bir çox amansız hücumlarının qarşısının alınmasında xüsusi qiymətlər göstərən əskərlərimiz olub. O əskərlər ki, düşməni çox yaxına buraxıb, 25 metrə qədər buraxıb, qeyri-hərbi hissələr mövqələrini tərk edərək, getməyinə baxmayaraq bizim hərbi hissəmiz düşmənin ilk Tərtər uğrunda 94-cü il aprel ayında ilk hücumlarının qarşısının alınmasında xidmətlər göstərmiş və bu Ali Başkomandan tərəfindən, mərhum Heydər Əliyev cənabları tərəfindən bu döyüş yüksək qiymətləndirilmiş və hərbi hissənin şəxsi heyətinə, orada olan əskərlərə öz xüsusi təşəkkürünü yetirmişdir və o belə demişdir ki, hərbi hissəyə təşəkkürlərimi bildirin, yetirin, mənim əvəzimdən orada iştirak edən hər bir əskəri bağrımı basıram, hər bir əskəri hissə komandiri Eldar Ağayev gəldi və hər bir əskəri bu hücumda yaxşı iştirakına görə təbrik elədi və prezidentin təşəkkürlərini çatdırdı. Həmin vaxtlar sonrakı döyüşlərdə bu igid əskərlər düşmənin çoxlu canlı qüvvəsini məhv etdi və Tərtər uğrunda gedən döyüşlərdə bunları biz qeyd eləməliyik ki, hansı ki aprel ayında şəhidlərimizi bugün anım günü kimi qeyd edirik, onları yad edirik və onlar qarşısında vaxtı ilə biz söz vermişdik ki, o əskərlərə biz onların adını, hər birisinin adına qiymətləndirmək və biz bunlara nail ola bilmədik, baxmayaraq ki, prezident tərəfindən bu təşəkkürlər olmuşdu. Sonrakı döyüşlərdə rəhbəri eləm bizim igid komandirlərimiz düşmənlərin silahına qədər, sursatına qədər məhv eləyib, çoxlu qənimət əldə etdi. Bir neçə kəndin, xüsusən də Qırmızı kəndin, Karmiravanın azad olunmasında xüsusi qəhrəmanlıqlar göstərdilər. Eyni zamanda mən mütləq qeyd eləməliyəm ki, həmin döyüşlərdə bizim qərargah rəisi Nəsibov Yaşarın yüksək döyüş qabiliyyətini və orada əskərlərə xüsusi nümunələr göstərməsi, bizimlə bir yerdə çiyin-çiyinə, mən də hərbi hissənin bir şəxsiyyət üzrə komandir müavini kimi həmin döyüşlərdə əskərlərlə çiyin-çiyinə olduq. Onların yanında olmağımız, komandirlərin, əskərlərin yanında olmağı onları daha da ruh yüksəkliyi verdi və düşmən geri oturduldu. Atəşkəsə nail olundu, atəşkəsə nail olunmağı da bu cəngəvər əskərlərin sayəsində oldu. Sonralardan bu Qarabağ, birinci Qarabağ savaşından sonra, yəni düşmənin o 94-cü ildə bu hərbi hissənin göstərdiyi qəhrəmanlıqlar nəticəsində Tərtər rayonu işğal olunmadı. Düşmənin məqsədi Gəncəyə qədər getmək, Bərdə yoluna çıxmaq, Gəncədə 9 mayda parad keçirmək ümidləri var idi. Onların ümidləri puç oldu. İndiki döyüşlərə qatılan 15 sentyabrda vaxtı ilə mən müharibədən öncə çıxışlarımda qeyd etmişdim ki, müqəddəs gün elan
edərik ki, o günü ki biz ayağa qalxırıq, öz torpaqlarımızı azad edirik. Nəhayət ki bizim igid zabitlərimizdən könüllü olaraq bu savaşa qatıldılar və öz sözlərini dedilər. O hansı ki o əskərlər qarşısında bugün biz hesabat veririk. Bizim şəhidlərimiz ki 30 nəfər aprel döyüşlərində, sonra yanvar döyüşlərində, fevral ayında bir sıra əməliyyatlarda iştirak etdilər və Tərtər uğrunda gedən döyüşlərdə hərbi hissəmiz 80 nəfərə qədər, 80 nəfərə yaxın itki verdi. Mən istəyərdim ki, mənim şəxsi fikrimdir ki, 1-ci Qarabağ savaşı, 2-ci Qarabağ savaşına bölməyək, yəni belə ayrı seçkilər eləməyək, hamısı vətən üçün olub, vətən uğrunda döyüşüb əskərlərimiz. Mən istərdim ki, Tərtər uğrunda gedən döyüşlərə ya vaxtı ilə təkliflər etmişdim ki, əskərlərə Tərtər uğrunda medalı təltif olunsunlar, onları ruhlandıraq. Ancaq bunlara o vaxtı belə şeylərə fikir vermirdilər və mən deyərdim ki, Tərtər şəhər qəhrəman şəhərdir, o şəhərə qəhrəman adı verilməlidir və həmin döyüşlərin, bugünkü o döyüşlərdə iştirak edən, aprel döyüşlərində iştirak edən əskərlərimizi bugün yad edirik ki, onların qəhrəmanlarını danışırıq. Mən bir əskər barəsində xüsusi qeyd eləmək istəyərdim ki, Cəfərov Qadir Qubadoğlu düşmənlərə təslim olmayaraq öz qranatı ilə düşmənləri özünə cəlb eləmiş, onlara təslim olmayaraq qranatla özünü partlatmış, bir neçə də düşmən cəhənnəmə vasil eləmişdi. Xüsusilə də həmin döyüşlərdə iştirak edənlər, sonradan o şəhidlərin qisasını alan bizim hərbi hissənin burada iştirak edən zabitləri var. Aprel döyüşlərində işləyən əskərlərimiz var, burada zabitlərimiz var. İndi də sözü onlara verək. Mən ehtiyatda olan Mayor Elxan Həsənov, həm 1-ci, həm 2-ci Qarabağ müharibəsinin iştirakçısıyam. Hal-hazırda artıq ehtiyata gedirəm, qutarım. Bizim hərbi hissə hərbə çədirən komandirimiz Eldar Ağayevin rəhbərliyi altında gedən döyüş əməliyyatlarında biraz öncə Tərtər Ağdərə istiqamətinə gedən döyüşlər qiymətləndirərkən bir xüsusi ilə vurğulamaq istəyirəm ki, yanvar döyüşlərində o dövrdə mən daxil hamı şikayətimiz nədən olmuşdu? Bizi dərhal döyüşə basmaqlarından. Bizə şikayət edirdik ki, bütün bölmələrin kəşfiyyatını biz aparırıq, bizə vaxt vermədilər. Amma sonradan məlum oldu ki, o sırf birbaşa döyüşdə iştirak edənlər özləri bunu yaxşı bilir. Sadəcə burada zaman söhbəti var idi. Biz düşmən hücumundan bir saat əvvəl düşmənin hücum qarşısına aldıq. Ona görə bizə, necə deyirlər, birbaşa döyüşə girmək, marşdan birbaşa döyüşə girmək əmri verildi. O da məqsəd o idi ki, hücum edən düşmənin qarşısını almaq lazımdır. Deyək ki, bu nə ilə qiymətləndirildi? Əvvəlcədən həmin mövqeylər bizə göstərilərkən, əvvəlki kəşfiyyat məlumatlarına görə orada say tərkibi az olmuşdu. Amma sonradan düşmən ki, Salih müəllim vurğuladığı kimi, Gəncə yolunu, Tərtər Gəncə, Goranboy istiqamətindən, yəni Yevlax istiqamətindən mərkəzi yolu ayırmaq, Gəncə şəhərini və qərb bölgəsini bütün blokadiyə salmaq və bu planın, düşmənin bu niyyətini bizim unudulmaz, dahi sərkərdə deyərdim mən bu şəxsə. Aprel ayında yenə həmən hücumun davamını etdirmək, yenə çıxmaq, Gəncəni blokadiyə salmaq məqsədi ilə o zaman bizim mərhum komandirimiz bildiyimiz kimi həm Əfqanistan döyüşlərinin iştirakçısıdır, yəni böyük bir döyüş təcrübəyə malikdir. Biz həməşə özümüzü biz təqdim eləyəndə deyirlər, haranı bitirmişsiniz? Biz deyirdik ki, Eldar Ağayev məktəbini bitirmişik. Firidun Şabanov məktəbini bitirmişik. Bunları danmamaq olmaz. Yəni, amma onu sizə deyim ki, aprel ayı bu hərbi hissə üçün niyə görə biz bugünkü bu aprel ayını qeyd edirik? Çünki düşmən bütün səyini Goranboy Gəncə yolunu ən rahat bağlamaq üçün gərək Tərtərdən aşıydılar. Düşmən Tərtərdən aprel ayında aşa bilmədi. Düşmən getdi Ağdamın Güllücəsindən girdi. O uşaq, öncə deyilən o 25 metr müharibədə onun nəticəsi idi ki,
Düşman Gürlüzədən girib. Biz düşməni qarşıda gözlədiyimiz düşmən Gürlüzədən girib, Gürlüzədən gəldi və burada gördüyümüz Babı bəylərlə. Və bir yerdə Babı adı nədir? Düşmən üzbəyəz yara bilmədi, qonşu birqadaların müdafiə xəttini yararaq və gəldi. Amma ona baxmayaraq mövqe tərk edilmədi. Ona baxmayaraq hər kəs öz müdafiəsini qorudu, saxladı. Həqiqətən, həmin döyüşlərdə də zabitli, gizirli, çavuşlu, əskərli hər kəs orada böyük bir şücaət göstərdi. Əlbəttə ki, bunu da itkisiz, necə deyim, başa gəlmədi. İtki ilə başa gəldi. Orada böyük qəhrəmanlıq göstərən, qəhrəmanlıq səlaməsi göstərən əskərlərimiz, zabitlərimiz olub. Yəni, olan bəziləri əksəriyyət burada dünyasını dəyişib. Allah onlara qəni-qəni rəhmət eləsin. Ehtiyatda olan baş şeytanat pəsərək fərzalı. Mən özüm haqqında deməkdən qabaq söyləmək istəyərdim ki, Allah bizim bu aprel döyüşlərində olan şəhid qardaşlarımıza hamısına rəhmət eləsin və bütün şəhidlərimizə rəhmət eləsin deyərdim. Məndən əvvəl danışan komandirlərim kimi Salih müəllim və Elxan müəllim kimi hansı ki onlar dediklərini dəstəkləyirəm. Bizim 776 saylı ləğv edilmiş hərbi hissə 1992-ci ildən 1994-cü ilə qədər ən güclü döyüş yolunu keçmiş Tərtər rayonunun işğaldan azad edilməsi uğrunda böyük fədakarlıq göstərmiş, şəhid vermiş və böyük uğurlar qazanmış bir hərbi hissəyidir. Baxmayaraq ki, çox təəssüflər ki, o hərbi hissə sonralar mənim keçmiş birinci hərbi hissəm kimi 472 saylı hərbi hissə kimi ləğv edildi. O bizim işimiz deyil. Sadəcə olaraq demək istədiyim o idi ki, bizim hərbi hissənin komandiri rəhmətli Polkovnik Eldar Ağayev bununla bir döyüşdə olduğum üçün, bu hərbi hissədə qulluq etdiyim üçün mən fəxr edirdim. Və o fəxrlə bərabər həm də bu yarımçıq qalmış arzularımızı həyata keçirmək üçün 1-ci Qarabağ müharibəsi iştirakçısı olaraq, 2-ci Qarabağ müharibəsi iştirakçısı olmaq mənə qismət oldu. Buna səbəb isə hərbi hissəmizin komandirinin mavini kapitan Salih Əliyevin 15 sentyabr çıxışları və bu çıxışdan sonra mən artıq dayana bilmədim və Ali Baş Komandanın səfərbəri elan etməmişdən qabaq könüllü olaraq şəxsən başımızın tacı General Polad Həşimovun dəfni ilə bağlı, şəhid olması ilə bağlı xəbəri aldığım günü, dəfin günü mən Müdafiə Nazirinə yaxınlaşdım, şəhidlər xəbərinə yaxınlaşdım və zabit yoldaşlarından bir nəfər məni səfərbəri idarəsinə yönləndirdi. Mən könüllü olaraq, çünki burada mənim kurs yoldaşım Polkovnik Anar Noruzov da vardı. General Polad Həşimovun dəfinindən dəfin günü və könüllü olaraq mən 1776-nın xüsusi təyinatlı Azərbaycan ordusunun döyünən ürəyi 776 saylı hərbi hissənin əskəri, keçmiş əskəri və zabiti kimi bu müharibədə, vətən müharibəsində, zəfər müharibəsində iştirak etməyə özümə borc bildim. İki az yaşlı evladımın olmasına baxmayaraq, mən şirkətdə, hansı ki, böyük bir şirkətdə çalışdığım zaman, BİMİYƏ şirkətlər qrupunda çalışdığım bir şirkəti buraxaraq direktoruma bildirdim ki, mənim üçün birinci vətən, sonra iş. Və yollandım öz doğma anadan olduğum İmişli rayonunun hərbi komissarlığına, səfərbəri idarəsinə. Bəli, buna mənim yaşım çatmasa da, hərbi səfərbəri idarəsinin rəisi mənə gözlə komandasını verdi. Mən onlara bildirdim ki, mən bu dövlətə lazımam. 1-ci Qarabağ müharibəsində iştirak etmiş xüsusi təlimlər, 776 saylı hərbi hissənin xüsusi təlimlərini keçmiş, bununla bərabər 472 saylı rabitə kəşfiyyat tabrunun da xüsusi təlimi keçmiş və bu təlimlərdən mənə uğur qazanmağın səbəbkarı olan mənim komandirlərimdən, hərbi hissənin qayıcı rəisi Polkovnik Nəsibov Yaşarın şəxsən Gəncə şəhərində, Akstafada mənim hərbi hissəmizin bölük komandiri Əlqulev Elşanın, Mahmudovun, Əjdər Əliyevin bu xüsusi təyinatda kurs keçməyimdə böyük səyləri olmuşdur. Və mən bu xüsusi təyinatda 776 saylı hərbi hissədə qulluq etdiyimi hərbi komissarımıza bildirib döyüşə getməyimin vacibliyini bildirdim. Və bunu da fəxr edirəm ki, 776-nın əskəri və zabiti olduğum üçün, xüsusi təlimlər keçdiyim üçün bu döyüşlərdə, vətən müharibəsində, Cəbrayıl Qubadlı döyüşlərində iştirak etdim. 3 dəfə yaralanmağıma baxmayaraq, mən döyüşləri buraxıb, şəxsiyyətimi buraxıb geri qayıtmadım. Çünki mən 776-nın əskəri olmuşdum. Mən ehtiyatda olan zabit, müharibə veteranı,
Məmmədov Elçin Sultanoğlu. Bugünkü gündə qeyd eləmək istədiyim, haqqında danışmaq istədiyim söhbət ümumiyyətlə 88-ci ildən bugünə qədər baş verən Ermənistanla Azərbaycan arasında bu müharibənin, konfliktin gedişatı və Azərbaycan ordusunun keçdiyi döyüş yolu və ona olan münasibət haqqındadır. Demək istəyirəm ki, 88-ci ildə başlayan bu hadisə Ermənistan və onun himayədarları ilə bərabər illərlə bu işə hazırlıqlı bir şəkildə bu işə başladılar. Amma təəssüflər olsun ki, biz yəni dostluq, qardaşlıq, qonşuluq münasibətli qurduğumuz üçün belə bir şey gözləmirdik və bu hadisə baş verən zaman biz qeyri bir münasib bir vaxtda bu işlə qarşılaşdıq, rastlaşdıq, çətin günlər yarandı. İstəyirik kimi bir dövlətdən, Azərbaycan kimi xırda bir dövlətin, respublikanın ayrılması bu demək olar ki, mümkün görünməyən bir şeydir. Amma şükürlər olsun ki, dövlət, millət bunu bacardı. 20 yanvar hadisələrin, qırğınların nəticəsində, digər hadisələr nəticəsində və Ermənistanın Azərbaycana elan olunmamış müharibəsi başladı. Və bu müharibəyə vətənini, millətini sevən hər bir vətənpərvər insan ayağa qalxdı, əlinə silah aldı, silahlandı və müdafiə vətənini, dövlətini, ölkəsini qorumağa çalışdı. Düzdür, qeyri peşəkarlıq var idi, profesional hərbiçilərimiz çox az idi. Buna baxmayaraq, vətən sevgisi, millət sevgisi insanların bu işə daha aktiv olmağa çağırdı, cəlb elədi. Hər bir kəs əli silah tutan qalxıb vətənini, dövlətini qorumağa çalışdı. Hansı ki, qarşı tərəfdə tək erməni adı altında olsa da digər dövlətlərdən maliyyələşən terrorçular və o zamanki Sovet ordusunun onlara olan silah və əsgər sahədən böyük dəstəyi vardı. Buna baxmayaraq yenə də bütün insanlar vətənini, millətini qorumağa çalışdı. Bir çox əlillərimiz, veteranlarımız bugünkü gündə həqiqətən də çox çətinlik çəkirlər. Xəstələri, sonra sosial problemləri həddindən çox olan insanlar var. Onlara müəyyən dəstəklər lazımdır, köməkliklər lazımdır. Fərqi yoxdur, istəyir 94-cü il olsun, istəyir 2016-cı il olsun və yaxud 2020-ci illər olsun. Hər birisi Azərbaycanımızın, dövlətimizin hər bir qarşı üçün aparılan mübarizə idi. Hər bir mübarizə də öz dövrü üçün, öz zamanı üçün fəal şəkildə, vətənpərvər şəkildə aparılmış bir mübarizə idi. Nəticələrindən fərqli olaraq, amma amal eyni idi, vətəni qorumaq, dövləti qorumaq idi. Şükürlər olsun ki, bugünkü gündə biz bu amalı çatmışıq, bu məqsədə çatmışıq, torpaqlarımızı azad eləmişik.